Ötən gün abonent xidməti vəzifəsini yerinə yetirən Azərqazın əməkdaşına hücum edib. Onlar arasında anlaşılmazlığa nə səbəb olub? Abonent çilingəri hansı səbəbdən döyüb? Təfərrüatlar süjetdə. Azərqaz İstehsalat Birliyinin əməkdaşı Ağa Mirzə Vəliyev xidməti fəaliyyətini yerinə yetirərkən fiziki şiddətə məruz qalıb. Hadisə paytaxtın Nəsimi rayonunda baş verib. Çilingər Ağa Mirzə Vəliyev abonentin qaz sayğacına baxış keçirən zaman problem aşkarlanıb. Abonentin mənzilinə gedən qaz xəttinin üzərində qaz sayğacının qüsurla işlədiyini aşkar etmişdir və onun əvəzlənməsi vacib olduğunu dəfələrlə abonentə bildirmişdir. Ancaq xəbərdarlıq edilməsinə baxmayaraq istehlakçı sayğacın əvəzlənməsi üçün şərait yaratmayıb. Ağa Mirzə Vəliyev deyib ki, sonuncu dəfə evin xanımına məlumat verildikdən sonra sayğacın dəyişdirilməsinə başlanıb. Əsl problem də elə bundan sonra başlayıb. Bir şey gördük, qutardıq, sonra uşaq qayıdı ki, evin uşağı. Atam siz deyir ki, gələrəm, mənə yüzləsinlər. Gözlədik atası, bir 10 dəqiqədən sonra atası gəldi, səs-küylə. Əvvəl təqqirlər, söz-söz söylədi, dəyişməyim, mən nə vaxt desəm onda pul vuracağım. Mən özüm hiç bilmədim ki, mən vuracağım. Bir dən yapışdı yaxımdan, bir dənə kərlə vurdu, mən özümü itirdim həqiqətən. Mən sonra gördüm ki, budan qan gedirəm, əlal başlarılmaz, gittik də həkimə. Oğlanma 5-6 kişi vurulub. Hadisə ilə bağlı artıq hüquq mühafizə orqanlarının müraciəti olunub, faktla bağlı araşdırma aparılır. Eşad Bayramoğlu, Sənan Kərimli, Pərvin Əsgərli, ATV Xəbər.